Bugünkü iclasın gündəliyində 4 məsələ var. Birinci məsələ 2024-cü il fevralın 7-sinə təyin edilmiş növbədən kənar Azərbaycan Respublikası Prezidentinin seçkilərində yeni Azərbaycan Partiyasının prezidentliyə namizədinin irəli sürülməsi. İkinci məsələ 2024-cü il fevralın 7-sinə təyin edilmiş növbədən kənar Azərbaycan Respublikası Prezidentinin seçkiləri ilə əlaqədar yeni Azərbaycan Partiyasının tədbirlər planının təsdiq edilməsi. 3. Azərbaycan Respublikası Prezidentliyinə namizəd irəli sürmüş yeni Azərbaycan Partiyasının səlahiyyətli nümayəndələrinin və maliyyə məsələləri üzrə səlahiyyətli nümayəndəsinin təyin edilməsi. Və nəhayət 4-cü məsələ yeni Azərbaycan Partiyasının mərkəzi seçki qərargahının yaradılması və onun tərkibinin təsdiq edilməsi. Xahiş edirəm, idarə heyətinin üzvlərindən gündəliyə münasibət bildirsin. Təsdiq olunmasına tərəfdardırsa, xahiş edirəm, səs versin. Yetirliklə qəbul edilir.